Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Beləliklə, avqust ayını da başa vurmaq üzrəyik. Bugün sizə 31 avqust 2019-cu ilin astroloji proqnozunu təqdim edəcəm. Bu gözəl kənd həyatından proqnozun da bir öz ləzzəti var. Və arzu edirəm ki, qarşıdan gələn sentyabr hər kəsin müşkülləri açılsın, hər kəsin niyyəti, xoş niyyəti, Allaha xoş gedən fikri, arzusu həyata keçsin. Nə müşkülləri var, həyata keçsin, düzəlsin. Kim xəstədirsə, tez şəfa tapsın. Kim qərib yerdədirsə, vətənə gəlmək istəyirsə, tez gəlsin. Kim gözü yoldasa, gözü yollardan çəkilsin, gözlədiyi adam gəlib çıxsın. Belə deyək ki, nə arzusu varsa, toy düyün eləmək istəyən qoy, ruzi qıtlığı çəkməsin, rahatlıqla toyunu həyata keçirsin, sevənlər qovuşsun inşallah. Və keçək birbaşa proqnozlara. Qoç bürcü, çox məhsuldar gündür. Amma maniyələriniz də çox olacaq. İki tərəfli danışıqlarda təşəbbüskarlığı əldə saxlayın. Əsas diqqətinizi maliyyə problemlərinə və səhhətinizə yönəldin. Buğa bürcü, bu təqvimdə aktivliyinizi 1-5 qat artırmalısınız. Ona görə də şəxsi məqsədləriniz naminə müəyyən ünvanlara baş çəkməyiniz vacibdir. Yəni, şəxsi məqsədləriniz naminə. Yəni, bu frazanı yadda saxlayın. Əmin olun ki, sizə kömək edənlər tapılacaq. Əkizlər bürcü, şəxsi münasibətlərdə meydana çıxan mübahisəli situasiyalar qismən də olsa qaydasına düşəcək. Sadəcə təmkin göstərmək lazımdır. Bugün müqəddəs yerlərdən müsbət enerji yığmaq da vacibdir. Xərçəng bürcü, ailə üzvlərinizlə müəyyən anlaşılmazlıqlarınız gözlənilir. Çalışın ki, yaranmış konfliktləri sülhə doğru istiqamətləndirəsiniz. Tanrıya zidd addımlar atmaqdan çəkinin. Şir bürcü, astroloji göstəricilər ovqatınızın havadan asılı olduğunu bildirir. Deməli, iqlim ürək açan olsa, nəzərdə tutduğunuz işlər də qaydasında gedəcək. Özünüzü gərginliyə salmayın. Qız bürcü, fikir və düşüncələrinizdə qətiyyətli olsanız, hər hansı problemlə rastlaşmayacaqsınız. İqlimin təhərindən asılı olmayaraq, günün ikinci yarısında qonaq getməyə dəyər. Tərəzi bürcü, işgüzar sövdələşmələrdə iştirak etmək və gələcək planları götür-qoy etmək üçün səmərəli gündür. Axşamı bütünlüklə sevdiyiniz insanlara həsr edin. Onlarla birlikdə olmağa çalışın. Əqrəb bürcü, kənardan kömək göstərən olmasa, hansısa cəhdinizin baş tutma ehtimalı reallaşmayacaq. Ümumiyyətlə, bu tarixdə yalnız başqalarının məsləhəti ilə hərəkət etməlisiniz. Axşam qonaq getməyə dəyər. Oxatan bürcü, riskli gündür. Çıxardığınız qərarlar yaxın gələcək üçün taleyinizi həll edə bilər. Amma göy qübbəsi haqqınızda nikbindir. Deməli, daxili potensialınızı səfərbər edib nicata çatmalısınız. Oğlaq bürcü, ümumən xoş gündür. Bir şərtlə ki, işgüzar sövdələşmə və müzakirələrinizi bir kənara qoyasınız. Heç olmasa saat 16-ya qədər, yəni saat 4-ə qədər. Qarşılıqlı münasibətlər, itin səsində də bir gözəllik var, kənd həyatıdır. Qarşılıqlı münasibətlərdə ürəyinizcə olan hadisələr mümkündür. Su tökən bürcü, maliyyə problemlərinə görə darıxmayın. Ulduzlar yaxın vaxtlarda sizi varlandıracaq. Bugünsə evlə bağlı maniyyələrin həllinə çalışmalısınız. Səhhətinizə ciddi yanaşın. Və nəhayət sonuncu bürcümüz balıqlar. Qarşınızda duran öhdəliklərin çoxluğu sizi üzməməlidir. Əgər bu vəzifəni icra etməkdə tərəddüdünüz varsa, dost tanışlarınızın məsləhətlərindən bəhrələnin. Biraz qətiyyətli olun. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.